Allah'ın salavat ve selamı her birinizin üzerine olsun. Allah'ın rahmet ve bereketi sizlerine olsun inşallah. Bu Ramazan gecesinde her birimizi hoş gördük. Allah her bir Müslümanımıza bu Ramazan ayında vəd verdiği feyizleri yaşatsın. Vəd verdiği fəzilətləri bəxş etsin. Və Allah bunları yaşamağı, bunları dadmağı bizlərə də nəsib eləsin inşallah. Ramazan proqramımız olaraq istəyirəm nəzərinizə çatdıraq Allahın izni ilə. Bu Ramazan gecələrində bir ay, Ramazan ayının gündəlik dualarının izahından və şərhindən danışacaq. Bilirsiniz ki, Ramazan ayının bir ay olaraq hər gün oxunan eyni duası var və bunu ilə bərabər də Ramazan ayının hər gününün özünün duası var. Hər günün özünün məxsus duası var. İstəyirəm qeyd eləyəm ki, bu hər günün özünün duasının olması və bu duaların değişməsi ilahi süfrənin neymətlərinin çeşidindən, menyusundan söz açır. Bildin nə demək istəyirəm? Yəni, bugün Allah bu neymətlərlə səni qarşılayacaq. İstəyirəm onu biləsən. Bugün, məsələn, Allah'tan bir şey istəyirsənsə, bugünün menyusunda bu var. Allah istəyirsin bizə ki, bugünün menyusunda siz üçün bunu qoymuşam. O başqaları ilə də əlaqədar, yəni bunu da gətirmişəm. Bu da bir maraqlı bir, istədim sizə bir fikir olaraq sizə söyleyeyim ki, ona görə də Ramazan ayının hər günün öz duası ki var, ona xüsusi də diqqət eləmək lazımdır. İndi biz ərəbcə oxuyuruq, bəzilərimiz tərcümə edirik. İndi bu gecələr Allahın izni ilə biz onların mənalarına da bir qədər varmaq istəyirik sizlərin bir-birimizə olan köməkliyi ilə, yardımı ilə. Allah sizi hifz eləsin inşallah. Allah bizi də müvəffəq eləsin. Peyğəmbər və ali Peyğəmbərə sələvat zikr eləyək. Birinci günün duası ki, bugün Ramazan ayının ilk günüdür, ilk gecəsidir. İnşallah dua bu cür nədir? Hamımızın da elə belə deyək, niyyət qoyaq ki, bu duanın elə biz də oxuyuruq və Allah'tan istəyirik. Bismillahirrahmanirrahim. Allahümme ec'al siyami fihi siyame saimin. Ve qiyami fihi qiyamel qaimin. Ve nebbihni fihi an nevmetil gafilin. Ve habli cürmi fihi ya ilahel alemin. Ve'fu anni ya afiyen anil mücrimin. İnşallah bunlara kəlmə-kəlmə qaydacaq və sonunda bir yerdə oxuyarıq ki, Allah bizdən də bu duaları qəbul eləsin inşallah. İlk öncə Allah Ramazan ayının ilk günündə ki, biz Ramazan ayının gecəsinə ki giririk, Ramazan ayının gününə ki başlayırıq və Allah'tan ilk istədiyimiz bu olacaq. Allahümme ic'al siyami fihi siyame saimin. İlahi, ey mənim Allahım, səndən istəyirəm ki, mənim bu bir ay ərzində tutacağım orucu, oruc tutanların orucu kimi qərar verəsən. Oruc tutanların orucu kimi. Buradan bir məna açılır bizim üçün, bir qapı açılır. Nə deməkdir? Mən də oruç tuturam.
Amma istəyirəm Allahdan ki, Allah mənim orucumu oruc tutanların orucu kimi. Deməli, mümkündür ki, oruc tutaram, oruc tutanların orucu kimi sayılmaz. Elə bilərəm orucdur, amma orucum oruc tutanların orucunun sırasında olmaz. Bu haqda Peyğəmbər və Əhl-i Beytindən çox sayda hədislər gəlib, çox sayda. Və bir dənə Quran ayəsi ilə istəyirəm toxunam mövzuya, sonra izah verərik. Quranda bir ayənin içərisində bir söz keçir. Amilətun nasibə. Amil, yəni bir iş görən adam. Nasibə, yəni yorulan. Deyir, onlar iş gördülər və yoruldular. İndi iş görən yorular da, bu təbii bir şeydir. Məsələn, bir iş görəndə ərəbcə deyir, təəbtu. Neylədir? Yoruldum. Bu yorulmaq elə bir yorulmaqdır ki, sən bir bina tikmək istəyirdin, tikdin və qurdun, bir işin nəticəsini aldın, faydasını aldın və yoruldun. Bu faydalı yorulmadır. Bir də var faydasız yorulma. İş görürsən, amma ortalıqda heç bir fayda yoxdur. İş görürsən, yorulursan, ortalıqda heç bir nəticə yoxdur. Quran buna işarə edir ki, bəzi bir qism insanların işləri var, iş görürlər, amma fayda yoxdur. Amma xeyirli bir nəticə yoxdur. Onlara qalan iş olur, bir də yorğunluq. İş olur, bir də nə? Yorğunluq. Nə savab var, nə fayda var, nə xeyirli bir nəticə var. Mümkündür, insan oruç tutar. Oruç tutar. Bizlərin orucundan uzaq olsun inşallah. Ancaq buna qalan aclıq, susuzluq, gün ərzi yorğunluq. Bir şey qalmaz ona. Bir şey qalmaz. Həzrət Əli Əleyhisselamın Nəhcül Bəlağədə bu mənaya toxunduğu bir hədisi var. Deyir, bir qism insanlar gecələr ibadət etdilər, gündüzlər oruç tutular. Onlara qalan gecənin yorğunluğu və yuxusuzluğu, gündüzün isə aclığı və susuzluğu oldu. Və bu cür hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmdən də söylənilib ki, bir qism insanların tutduğu orucdan onlara fayda ancaq nə oldu? Aclıq qaldı, susuzluq qaldı. Belə yaxşı mənada diyetə saxladılar, yaxşı mənada. Yəni, orucluğun ruhunu hiss edə bilmədilər. Bunun üçün də 3 dənə alimlər deyiblər qapı var. 3 mərhələ var. Orucluğun oruc olması üçün 3 mərhələ var. Birinci mənə kimi avamların tutduğu orucdan gedir söhbət. Yəni, mənim tutduğum oruc şəriətin göstərişi ilə 8-9 ədəd olan 8-9 dana bir işdən nə etməkdir? İmsak eləməkdir. Yəni, imsak yəni özünü saxlamaqdır beydir. Biz də imsak elədik sübhdə. İmsak elədim. İmsak elədim, yəni yedim, qutardım, imsak. Saxladım özümü daha tamam. Ta şam namazına qədər imsakdayam, özümü saxlayacağam. 8 şeydən özümü saxlayacağam ki, bu şəriətin göstərişləridir, bilirsiniz. Hansılardır əzizim? Hatırlayaq. Yemək, içmək, qəliz tozu və yaxud tüstünü boğaza getirmək, bilərəkdən kusmaq,
bilərəkdən imalə eləmək, sübhə qədər cənabətli qalmaq və həmçinin sübh vaxtı şəhvətini qoruyub boynuna cənabət gətirən bir şeylərin olunmaması, bəzi müştəhidlərin göstərişinə görə Sistani ağa burada fərqli yanaşır, məkruh bilir, başı suyun altına salmaq və bu cür şeylərdən insan özünü nə edəcək? Saxlayacaq, imsak edəcək, özünü qoruyacaq. Və bu cür orucunu tamamlayacaq inşallah. Və şəriətin göstərdiyi orucu yerinə yetirəcək. Amma Peyğəmbərimizin, imamların bizə oruc tövsiyələrinə nəzər salsaq, görürük bundan qat-qat böyüdür, qat-qat çoxdur. Bir mənə kimi dedim, avamın orucu, bir də bax, xas oruc. Xas, yəni xüsusi bir oruc. Xüsusi orucda artıq qarnım, ağzım deyək də, ağzım fəqət neynəmir? Yumulmur. Gözüm də yumulur. Qulağım da yumulur. Dilim də yumulur. Əl də. İmam Sadiq var ki, oruç tutduğunuz zaman gözünüz də, qulağınız da, dəriniz də, hətta tükünüz də, tükünüz də oruc olsun. Bunun anlamı budur ki, fəqət yeməklərdən oruc olma, günahdan da oruc ol. Çünki insan əza üzvləri ilə günah eləyir, gözlə, əllə, ayaqla günah eləyir. Günahdan da orucu ol günan. Yəni günaha meyl eyləmə. Günaha meyl eyləmə. Günaha meyl eyləmək şəri orucu pozur, yoxsa yox? Bu bir sual olsun. Hə? Şəriət alimləridir, pozmur. Batıl eləmir. Məsələn, biri naməhrəmə baxsa, orucu pozulur, yoxsa yox? Şəriət alimidir, pozulmur. Çünki bu 8-9 şeydən özünü qoruyub. Yalan danışsa, qeybət eləsə, söysə, qəlb sındırsa, orucu pozulur, yoxsa yox? Şəriət alimləri yox, pozulmur. Amma bəs nə baş verir? Nə baş verir? Orucun qəbulluğu neyir? Azalır və yaxud bitir. Orucu tutmuşsan, amma oruc tutanların orucu kimi olmadı. O siyahıya adını yazdıra bilmədin. Allah qiyamətin günündə səndən soruşmayacaq. Niyə Ramazan ayının 1-ci gününü oruç tutmadın? Allah tutdum. Soruşmayacaq. Amma əməl dəftərinə baxacaqsan, görəcəksən orada oruc sənin üçün yazılmıyor. Cəza da yoxdur, savab da yoxdur. Allah uzaq eləsin. Niyə oruç tutanların orucu kimi tutmamısan? Gözünü, əlini, dilini, yəni günahdan özünü qorumamısan. Nə var burada? Biz orucun həqiqətinə baxsaq hədislərin işığında, görük ki, elə orucdan əsl məqsəd və məna budur ki, mən elə nə edim? Bu günahlardan ruhumu böyüdüm. Bir gözəl hədis var Peyğəmbər Aleyhisselam'dan, buyurur ki, əgər dilini saxlamayacaqsan ki, Allahın sənin aclıq və susuzluğuna ehtiyacı yoxdur. Sənin ac qalmana və susuz qalmana Allahın ehtiyacı yoxdur. Biləsən. Oruc mənim ruhumu böyüdəcək. Ruhumu təmizləyəcək. Günahla birlikdə ruh təmizlənər ya yox? Təmizləmə. Ruh böyüyər, xeyr böyüməyəcək.
Bu ac qalma bir vasitədir ki, ruh böyüsün. Ac qalma nə edər? Nəfsimi zəiflədər. Bax, ac qalanda, su qalanda nə olur? İnsanın nəfsi zəifləyir. Nəfs zəifləyəndə qəlb, ruh, mənəviyyat başlayır böyüməyə. Və sən burada Allaha daha başqa günlərdən daha çox yaxın ola biləcəksən. Mənəvi işlər daha çox görə biləcəksən. Bir məsələni də sizə xatırlamaq istəyirəm. Biləsiniz də, niyyət ən əsas olan bir şeydir, niyyət. Ki, mən niyə oruç tuturam? Bir dəfə bu sözü söyləmişəm. İndi bir də təkrar deyirəm sizə. Bir insan, bir müsəlman, elə oruç tutanlar kimi, Allah istəyən kimi, Peyğəmbər buyurduğu kimi oruç tutsa, bir ay, gecəli gündüzdür, Ramazanı Allah istəyən kimi yaşasa, bir ayın sonunda Allah dostlarından olar. Çünki, baxın, ən azından buna baxın, bir ay sən özünü Allah huzurunda biləcəksən. Allah huzurunda özünə biləcəksən. Ən azı oruç tutduğun zaman ki, sən qürbət niyyət eləmsən, Allaha yaxınlaşmaq üçün ibadətə başlamısan, sübhdən şama qədər, bugünkü saat ölçüsü ilə 12 saat 24 dəqiqədir ya 25 dəqiqə düşür. Sən 12 saat minimum özünü Allah qarşısında, necə namazda özünü Allah qarşısında bilirsən, 12 saat özünü Allah qarşısında bilməlisən, mən Allah qarşısındayım. İbadətdəyəm. Namazda ibadətdəsən, ibadətdəsən. Necə sənin o 5 dəqiqəlik, 10 dəqiqəlik bir zaman qəlbini dəyişdirir. 12 saat sən ibadətdəsən. Necə Allahın Kəbə evini təvaf eləyən zaman başqa bir halda olursan ki, mən Allahın ibadətindəyəm, Allahla ibadətdəyəm. Necə ruhunu dəyişdirir? Əgər sən oruç tutduğun halda özünü Allah huzurunda, ibadətdə hiss eləsən, gör nələr baş verə bilər. Odur ki, İkinci məsələ o budur ki, gəri günahlardan da hifz eləyəsən, özünü qoruyasan, günahlardan da oruç tutmuş sayılasan. Üçüncüsü dilə xasıl xavas. Xüsusi, laf xüsusi olan orucdur. Günahlardan da, əməldə də özünü günahlardan saxlayırsan. Bir də qəlbində orucdur. İmam Peyğəmbərin orucu budur. Allah dostlarının orucu budur. Allah dostlarının, ariflərin orucu budur. Onlar qəlblərini də orucdan, günahdan nə ediblər? Saxlayıblar. Nə deməkdir qəlbləri orucdur? İnsan var ki, haram eləmir, özünü əməldə, özünü təqva eləyir. Haramdan saxlayır. Amma qəlbində onu nə edir? Düşünür, fikirləşir, həvəslənir, maraqlanır, günaha maraqlanır içərisində. Hə? Günaha maraqlı olur. Amma əməldə eləmir, amma qəlbində düşünür. İstəklər var. Deyir, bunlardan da oruç tutublar onlar. Bunlardan da oruç tutublar. Bu xüsusi bir oruclardır. Ki Allah nəsib eləsin, bizdə heç olmasa bu ayı, bu ili, bunun neçə gün, neçə olmasa bu cür oruç tuta bilək, neçə günni. Mən bir məsləhət görürəm sizlərə, məsləhət görürəm. Bəzən insan günahın arxasıca gedir. Günahın arxasıca gedir. Bəzən günah özü gəlir, onun evinin içinə girir. Ciddi deyirəm ha buna. Bəzən insan günaha qulaq verir, günaha nəzər salır. Bəzi günah özü gəlir, girir adamın gözünün içinə. Günah özü gəlir, girir adamın qulağının içinə.
İndi bir dənə belə bir zamanda yaşayırıq ki, günah əlimizin içindədir. Günah hardadır? Ovcumuzun içindədir, ovcumuzun içindədir. Və biz də bir növ adət eləmişik artıq. Bəzən darıxırıq. Yəni, əlimizin içində o TikTok-u falanı fırrada gedir. Qulağımız haram eşidir, gözümüz haram görür. Hətta mümkündür, bəlkə də böyük haramlar görür. Bəzən durub maraq da göstəririk, keçmirik ondan. Məsləhət görürəm, bir ay ondan uzaq olaq. Zəruriyyət olmasa bu telefonu ələ götürməyək. Zəruriyyət olmasa. Bəzən olub qabaqlar olurdu. Məsələn, Qədir gecəsi məscidə gəlməyib, evdə Qədir gecəsi saxlayıb, səhərə kimi oturub konsertə baxır. Deyir, Qədir gecəsi saxlayıb. Mən bunu görmüşəm, deyirəm. Ya məsələn, oturur, məsələn, orucdur, bütün günü vaxt keçirməkdən ötürü cürbəcür şeylərə baxır, dinləyir və s. Bu oruc olmur. Bu az qalmaqdır. Bu özünü incitməkdir. Bu özünü alladımaqdır. Özümə proqram ver. Bundan mən maksimum bacaracağım ki, nə olam? Uzaq olam inşallah Allahın izniyle. Və qiyami fihi qiyaməl qaimin. İlahi, bu ayda, bir ay üçün istəyir ha, bu bir ayın hesab elə günə Allahdan istədiyidir. İlahi, bu ayda məni qiyam edənlərin qiyamı kimi qərar verginən. Burada deyiblər, bu namaza aiddir. Namaza. Çünki namaz duranda adam qiyam halındadır ki, durur, ayaq üstü durur. Daha doğrusu, deyiblər ki, gecə ibadət edənlərin. Çünki qiyam eləmək nədir? Durmaqdır. Yerindən durmaqdır. Gecə vaxtı ibadət eləyənlərə işarə ediblər ki, ilahi, gecə ibadət edənlərin ibadətini kimi ibadətini mənə nəsib eləyəcəkən. Mənim elədiyim ibadətləri o ibadət edənlərin ibadəti kimi qərar ver. Daha doğrusu tərcümə budur. Mənim ibadətimi, mənim gecə ibadətimi, gecə ibadəti edənlərin ibadəti kimi qərar ver. İstəyir gecə ibadət olsun, istəyir günüz ibadət olsun, yəni namazdan gedir söhbət. Ruh əgər, mənim ruhum əgər, rükumu, səcdəmi, qiyamımı hiss etmirsə, orada ibadətdən danışmaq olmaz. Bədənim səcdə edib, amma ruhum o səcdəni hiss eləmir. Bədənim ruku edib, amma ruhum o rukunu hiss etmir. Qiyam halında durmuşam Allah-u Cənab-ı Haqqın huzurunda, amma ruhum onu hiss eləmir. Belə bir namazda, belə bir ibadətdən yəni danışmağı dəyməz. Yoxdur burada ibadət. Çünki bu bədənə aid bir şey deyil. İbadətin ruhunu anlamayanlar, ibadətin zahirinə baxanda deyiblər, idmandır da, yaxşıdır, əladır, əyilir, düzəlir, xüsusən yaşlılar, qabaqlar qılırdılar, yaşlı adamsa lap yaxşıdır. Olub mənə də deyiblər bunu. Gəl, sənin düzündə problem olmaz, sən gün ərzində neçə oturub durursan, sən idman verirsən. Deyiblər, mənə də deyiblər. Niyə? Çünki zahiri görür. Əgər sən də ibadətinə ruh qatmasan, elə səndə də o nədir? Onun gördüyü kimi elə bir dənə idmandır. Əyilirsən, durursan, oturursan, qalxırsan. Tizərət qədər. Doğrudan o cünədir. Belə ruh olmasa odur da.
Bir nəfər dedi ki, biz necə bilim? Dedim, əgər namazdan ayrılandan sonra, bax içinə, bayaqçından bir qədər dəyişiklik oldusa, ruh oradan neynədi? Qidalandı. Hətta bir dənə də sual verirəm. Deyirəm, bəzən namazı qılırsan, əzizəm, buna diqqət edin, maraqlıdır. Namazı qılıb qutarsan, tutaq ki, zöhr, əsr namazını qılıb qutarırsan. Elə bilirsən ki, namazı qılmamısan. Beynində qalır ki, mən namazı qılmışım. Deyə bildim sözümü? Yox. Elə bilirsən ki, namazı qılmamısan. Fikirləşsən ki, yox, qılmışam. Amma üçün deyir ki, sənə qılmamısan. Yadına salırsan, deyirsən, qılmışam. Amma içində yox, qılmamısan. Bu mənası bilirsən nədir? Çünki ruhun namazdan neynəməyib, qidalanmayıb. Ruhun namazdan əsrə götürməyib. Ac qalıb ruhun. Çaya getmişsən, susuz qayıtmışsan. Çaya getmişsən, amma susuz qayıtmışsan. Ruh oradan qidalanmayıb. Necə edim? İndi çox yolları var. Çox yolları var, çox dəsturları var. Vaxtda da danışmışıq. Aylarla namaz haqqında danışmışıq cümələrdə. Xatırlayırsınız da, aylarla. Hər bir bölməsi haqqında, hər bir hissəsi haqqında. Bir dənə kiçik şey deyərdim, ona əməl edin. Ona çalışın, əməl edin. Elə ki, rukuya getdin, gördün ki, qalxmaq istəyirsən. Çox olub belə. Demə olmayıb. Gedmişsən rukuya, görsən ki, məsələn, xüsusən məsələ Ramazan ayıdır. İndi qabaqda müstəhbi namazlarımız var və s. Gedirsən rukuya, görsən ki, getdin Subhan Rabbiyəl Əla və bihamd və yaxud Subhanallah, Subhanallah, Subhanallah. Elə bir darxırsan, qalxmaq istəyirsən ayağa. Biləsən ki, ruhun əyilməyib. Ruhun ruku eləməyib, ayaq üstədir. Çünki bədən hara qayıtmaq istəyir bədən? Ruha tərəf. Ruh hardadır, sən zorla əymişsən onu. Ruh ayaq üstündədir, əyməmişsən onu. Abəs necə əyim onu? Bir qədər səbr elə, bir salavat da dikinə. Bir dəfə Subhan Rabbiyəl Azim demirsən, 3 dəfə dikinə. Dur, onu qaytar. Görəcəksən, indi qalxmaq istəyirsən səcdədən, rükudan. Ne edə bilmirsən? Qalxmaq istəmirsən, kef almaq istəyirsən, bir dənə də oxuyun. Ruhu əgər gətirdin səcdəyə, ruhu əgər gətirdin nəyə? Rukuya, rukunun ləzzətini alacaqsan. Heç qalxmaq istəməyəcəksən. İnsanlar var, böyük kişilər var, saatla səcdədə qalırlar. Sizcə onun ruhu ayaq üstə olsaydı, o saatla səcdədə zorla qala bilərdi? Mümkündür. Ən azından canı ağrıyardı adamı. Bunun canı ağrıma daha da müalicə alır, daha da kef alır. Niyə? Çünki ruhla bədən ittifaq eləyib. İkisi də Allahın huzurunda səcdədədir. Bax. Bunlar zəruri məsələlərdir. Buyurur ki, ilahi, bu ayda nəbbihni fihi an navmətil qafilin. Allah, məni qəflətdə yatanların yuxusundan oyat günə. Ramazan ayının əsl həqiqəti elə budur. Qəflət yuxusundan oyanmaq. Hər kəs Ramazan ayında qəflət yuxusunu istəyir ki, oruc alında, istəyir qeyri-oruc halında, yəni də iftardan sonra, bu saatlarda qəflət yuxusundan ayılmasa, elə bir Ramazan ayına elə yuxuda keçirdi. Adam var yatar, amma qəflətdən ayılar. Adam var oyaqdır, amma qəflət içərisindədir. Elə yatıb.
Gecə-gecə yatıb. Peyğəmbər əleyhissalam buyurur ki, harda qafil gördünüz, oyadın. Harda qəflətdə olan gördünüz, oyadın. Qəflət böyük bir dana mövzudur. Qəflət mövzusu böyük bir mövzudur. Çox böyük bir mövzudur. Ne olacak? Qəflət mövzusu çox böyük bir mövzudur. Bəlkə bizim həyatımızın bir mənasıdır. Bəzən insanlar yaşayırlar, yuxludular, yuxdadılar, qəflətdədirlər. Ayılmayıb. Ən böyük qəflət insanın özündən xəbərsiz olmasıdır. Özlərindən xəbərsizdir. İçlərindən xəbərsizdir. Elə biz də qafilətdəyik, elə bilməyin, elə biz elə əlayıq, kürkət namazımız var, əlayıq, yox. Biz də özümüzdən qəflətdəyik. Hətta öz ayılmaq da istəməmişik çox vaxtı. Özümüzü tanımaq istəməmişik, içimizi görmək istəməmişik, öz içimizdən üzləşmək istəmirik. Bir dənə kənar insan olsan, kənar insan. Çıx özünə ad qoy. Elədiklərini ad qoy, başqa adam kimi. Gör necə ad qoyarsan özünə. Heç yaxşı ad qoya bilərsən, başqa adam kimi. Sən busan, sən busan, sən busan, sən busan, sən busan. Bax, içmə öz ad qoycuna. Hətta qəflət o qədər ağır bir məsələdir ki, bax, Quranda Zuhruf surəsinin 36-cı ayəsi var. Zuhruf surəsinin 36-cı ayəsi. Deyir, o zaman ki, bəndə insan Rəhman olan Allahın zikrindən qafil olsa, bir şeytan ona müsəllət eləyərik. Müsəllət olar şeytan ona. Şeytanın bizə müsəllət olmasının səbəbi o nədir? Bizim qəflətimiz, qapı açıq qalıb da. Qapı nə oldu? Açıq. Qapı açıq qalanda nə gəlsən girər də içəriyə. O qəflət məsələsi uzun bir məsələdir. Öz həyatımıza, yeməyimizə, içməyimizdən bəzən qafilik. Yediyimizə, içdiyimizə belə qafilik, ona baxmırıq. Hər zaman mən bu sözü deyirəm, süfrəyə oturanda, Ramazan süfrəsinə oturanda, bir qədər tez otur, ac otur, bax, süfrəyə bax. Yediklərinə, içdiklərinə bax. Çünki Quran buyurur ki, məgər yediklərinizə, içdiklərinizə baxmırsınız. Bir nəzər sal ora. Bax ki, onları sən ağzına qoyacaqsan, ondan sonra nə olur? Heç nədən xəbərin yoxdur. Bir dənə çeynəmək qədər. Utdun, bitdi. Bunları baba aşıqdın. Süfrəsində olan aşıqdın, o. Toyğundan, cücəsindən, qoyunundan, inəyindən, danasından, indişkasından yeməmişsiniz, yersə Allah qızım. Bunu ötürdün içəriyə, daha ondan o yana heç bir şeydən xəbərin yoxdur. Mədədə bu necə parçalanır, bu bağırsaqlara necə gedir, necə sovrulur, qana necə keçir, vitaminlərə, minerallara bu necə ayrılır və buradan yediklərimdən gözə necə paya aparılır, beynimə necə pay aparılır, böyrəyimə necə pay aparılır. Bunların heç birindən nə deyil? Xəbərimiz yoxdur, yeri yatırıq. Yüzlərlə belə misal çəkmək olar, yüzlərlə belə misal çəkmək olar. Ən dəhşətlisi mənəviyyatımız yatıb. Mənəviyyatımız yatıb. Amma Ramazan ayı bir dənə aydır ki, insan ayıla bilər. Diksinər öz dayılara, mümkündür diksinib ayılsın ki, mən haradayam, mən nə edirəm? Bu etdiklərim nədir?
Bunun için də diqqət lazımdır. Gərək özünə nəzər salasan. Ramazan ayı imkan verir bizə, şərait yaradıb Allah. Bu toxunacaq, hemen bunlara qısa toxunam ki, gələcəkdə toxunacaq bu məsələlər ki, nə var bu ayda ki, insan ailə bilər bu ayda. Nə var ki, insan oyana bilər bu ayda və özü də Allahdan gərək istəyəsən. Görürsən, dua o deməkdir. Yəni, sən özün istəsən ayılmaq ayıla bilməsən, Allahın yardımını istəməlisən ki, Allah, məni ayılt, mən ayılmaq istəyirəm. Məni ayılt qəflətdən, mən ayılmaq istəyirəm. Gərək istəyəsən. Və Allahdan Ramazan ayının ilk günündən başlanılır bu dualarda. İlah, məni qəflətdə yatanların yuxusundan oyad. Bu gündə günahlarımı mənə bağışla. Çox maraqlı kəlmədir bu. Bax, onu bir dana, qardaşlarım. Və habli cürmi. Və habli cürmi. Habli sözü nə deməkdir, hacı? Hə? Hədiyyə et. İlahi, günahlarımın bağışlanmasını mənə hədiyyə et. Baxın, birisi gəlib sənin həyətində, evində bir iş görüb. İş bitəndən sonra ona pul versən, neyi vermiş sayılırsan? Onun muzlunu verirsən də. O deməz ki, sən ki, bu pulu mənə niyə verirsən? Hətta gözləyərdir səndən ki, səhərdən işlədirsən mənə, indi pulumu ver, təri soyumamış. Pulumu ver, çıxım gedim, haqqımı ver, çıxım gedim. Amma birisinə duran yerdə sən, bir çıxardı bir pul versən, bir şey versən, sənə nə deyər? Deyə, bunu mənə niyə verirsən? Deyəsə, ehsandır, hədiyyədir. Yəni, mənası budur ki, mən bunu qazanmamışam, layiq deyiləm. Bağışlanmağa layiq bir iş görməmişəm, ilahi. Tövbəyə layiq bir iş görməmişəm, ilahi. Elə bir əməlim, elə bir ibadətim, elə bir xasiyyətim yoxdur ki, deyim ki, Allah buna görə mənə bağışla. Buna görə məni bağışla. Mən nə etmişəm? Baxın, bir dənə özümüzü hesabat eləyək. Hesabat eləyək, görək nə etmişik. Namaz qılırıq, namazın 80% fikrimiz başqa yerdə olur. Oruç tuturuq, bədənimizin yarısından çoxu günahda olur. Sədəqə veririk, gözümüz dalsızca olur. Gözümüz dalsızca olmur, dilimiz arxasıca olur. Hə? Yaxşı əməlimizi göstərək görə nədir ki? Kamil surətdə nə eləyə bilmişik ki, o kamil surətdə gördüyümüz əməlçi deyə Allah buna bağışlayacaq. Neyimiz var ki bizim? Ziyarətə gedirik, adımız ondan qabaq gedir. İndi biri ziyarəti keçən dəfə biri maraqlı bir sözdür. Adını deyirdi, filan qədər pul verib əcə gedmişəm mən. Zarafata saldı o da. Elə adam deyildi amma. Nə? Nə çıxara bilərsən Allahın huzuruna? Nə? Məndə heç nə yoxdur. Etiraf edirəm. Bu Ramazan gecəsində etiraf eləm ki, Allah, mənim sənin qarşına çıxaracaq ixlaslı, layaqətli bir şeyim yoxdur. Vallahi, billahi yoxdur. Etiqadım budur ki, yoxdur. Bəs mənim günahım niyə bağışlansın? Allah, mənə bu günahlarımın bağışlanması mənə hədiyyə et. Mən layiq deyiləm, amma sən bağışlanmağa layiqsən. Mən bağışlanmağa layiq olmasam da sən bağışlanmağa layiqsən. Sən bağışlanmağa layiqsən. Mənim günahım mənim üçün çox böyükdür. Amma nə qədər böyük olsa sənin rəhmətinin içərisində, dəryanın içərisində iynənin ucu qədərdir. Sənin rəhmətin onu silər, paklayar. Allah istəyir, biz istəyək bağışlanmağı. Və bu ayda Allah bizə günahlarımızın bağışlanmasını hədiyyə et. Hədiyyə et. Layiq olmayacağam da onsuz da. Mən buna layiq deyirəm, amma sən bağışlamağa layiqsən. Va'fi anni. Allah keç mənim üçün. Keç. Bilirsiniz, günah nə zaman bağışlanar? Deyirlər, məsələn, tövbə eləsən, nə olar? Allah bağışlayar, düzdür. Amma tövbədən də öncə bir şey var. Etiraf eləmək. Etiraf.
Allah qarşısında gərək etiraf edəsən. İnsanların qarşısında yox, Allah qarşısında etiraf edəsən ki, Allah, mən buyam. İçim budur. Əməlim budur. Etiraf eləyəsən. Bağışda deməyin özü keçmənim üçün. Deməyin bir mənası budur ki, mən günahkaram. İnsan özünü günahkar hiss eləməsə, Allah onu bağışlamayacaq. Nəyə bağışlasan, sən özünü günahkar bilmirsən. Günahkar biləcəksən. Günahını etiraf edəcəksən Allah qarşısında. Və Ramazan ayı bizə imkan verir ki, biz həm Ramazan ayında öz günahlarımızı görə bilək. Günahlarımızı görə bilək. Və günahlarımızı başqasının boynuna atmayaq. Yer üzərində olan əksər dinindən asılı olmayaq, hər bir insan günahını kimin boynuna atıb? Həcə. Digərlər. Ən belə günah boynuna atılan varlıq kimdir? Şeytan. İndi bu gecə deyə yazıq şeytan. Yazıq şey. Lətifələr düzəldilir. Şeytan da heç mənim ağlıma gəlmir belə şeylər. Günahlarımızı hər zaman şeytanın boynuna atır. Allah şeytana lənət etsin. Allah şeytana lənət etsin. Atırıq da şeytanın boynuna. Bu realdır da. Hamımız. Allah bu ayda sənə bilirsən, özünü tanıtdırır. Bir mən şeytanı zəncirləmişəm. Şeytanın səddəşi yoxdur. Sən busan. İndi bax sən özünə. Sən bax özünə. İndiki halına bax. Gör şeytan idi səni günaha aparan, yoxsa özün, nəfsin idi. Bu sənsən. Şeytan boynuna atma. Şeytan sənə maraqların üzərindən vəsvəsə edir. Qolundan tutub aparmır. Birinin qolundan tutub aparırsan, günaha. Bir də var, həvəsləndirirsən. Şeytan səni maraqların üzərindən həvəsləndirir. Vəsvəsə həvəsləndirir də səni. Maraqların üzərindən. Sənin zinaya marağın varsa oradan səni həvəsləndirir. Sənin içkiyə marağın varsa oradan həvəsləndirəcək. Maraqların üzərindən, sevdiklərin üzərindən, bəzən qorxduqların üzərindən səni vəsvəsə edəcək. Səni alır. Amma bu ayda Allahın Rəsulü buyurur ki, o zəncirlənib. Allah bağlayıb onu. İstəyir ki, sən özünü düzəldəsən. Özünü tanıyasan və özünü düzəldəsən. Sənə bundan böyük imkan, bundan böyük bir şans elə biləm ki, insansın ola bilməz. Və ilahı bu ayda mənim bütün günahlarımı bağışla. An mucrimin. Bilirsən, günahlar fərqli halları var günahların. Fərqli. Və o cümlədə günahların ərəb dilində adları da fərqlidir. Çox sayda günahın adı var. Məsələn, məsiyyət deyilir, cürüm deyilir, fəsad deyilir, fisk deyilir, haram deyilir, zənb deyilir. Nədir zənb? Zənb quyruq. Elə deyəcək. Zənb quyruq. Yəni, günah bir əməldir ki, bunu edərsən, onun arxasıca obrisi gələr, quyruğu gələr. Bəzi şeydə deyilər, xivas gətirər, quyruq gətirər, arxasını gətirər, günaha gətirər, günaha gətirər. Bəzi günahın xasiyyəti budur, bir günah eləyərsən, onun darı gələr, arxası gələr. Bir də görərsən ki, bataqlığın içərisində batırsan, səni heç kəs xilas edə bilməz Allahdan başqa. Məsələn, valideynlə ünsiyyətdə olan o ağ valideynliyə məsiyyət deyilir, məsiyyət. O da bu günahın adlarından birisidir. Məsiyyət yəni üsyan. Üsyan eləmək. Allaha üsyan eləmək. Subhanallah, sözün ağırlığına bax. Deyir, məsiyyət elədi. Nə etdi? Üsyan elədi Allaha.
fəsad elədi yer üzərində. Yəni yer üzərini korladı. Fəsad bir meyvəni, bir çürümüş meyvəni saf meyvələrin içərisinə qoyarsan, nə olar? Fəsad olar. Başlayar olan hamısını bir-birinə eləməyə. Bu onu, o bunu, bu bunu, hamısını edər. Çürüdər, elədir. Bir digəsi fəsad edir bir insan. Mən bir dəfə dedim o sözü. İndi çoxunun da xoşuna gəlmədi. Əcəb eləyir xoşuna gəlmir. Hamısı xoşuna gəlməyəcək. Mən də xoşu gəlməyəcək söz danışmıram ki burada. Heç vaxt xoşu gəlməyəcək. Hətta bu sözü deyirəm sizə. Moizəyə baxın. O moizə səni narahat eləyirsə o moizədir. Ləzzət verirsə, feyz verirsə, mən o moizə deyil o. Moizə səni narahat eləməlidir. İncitməlidir səni. İncidibsə sənə toxunub. İncidibsə deməli səndə, sənin o hissdən var səndə. Əla, ləzzət elədir. Ləzzət üçün deyil ki, moizə. Teatrdayıq, biz ləzzət versin. Qurana oxu günə. Quran moizə, ən böyük moizə Quran deyil. Ged Quran oxu. Bir səhifədən artıq oxuya bilmirsən. Neynir adamı? İncidir yoxsa yox? İncidir adamı. Düşündürür adamı. Adamı oxuduqca ürəyi təngərəfəs olur. Allahu Ekber. Moizə odur. Səni narahat eləməlidir. Səni düşündürməlidir. Səni qorxutmalıdır moizə. Aybi o. İmamın danışdığı söz, axundun danışdığı sənin acıqba gəlsə, amma sənin xeyribədir. Təhqir eləmir ki, yox. İndi mən bir söz deyim sənə. O fəsad. Məsələn, görərsən ki, Allah onları doğru yola hidayət eləsin. Allah o bəladan, o xəstəlikdən onları çıxartsın. Biz onları hamısını xətrini istəyirik. O əməllərini istəmirik. Onların özlərini istəyirik. Onlar bizim qardaşlarımızdılar. Onlar bizim balalarımızdılar. Onlar bizim əzizlərimizdirlər. O əməllə biz mübarizə aparıq. O əməl bizə düşmən eləyirik. Məsələn, narkotik. Vərqi narkotik qəbul eləyən, indi narkoman deyirlər ona, düzdür. Hərdən deyirəm ki, baxın narkomana. Bir narkoman azından üçünü neyniyib? Öz tərəfinə gətirib. Gətirib ki, yayılır da, düz deyilmi? Bir namaz qılan neçə adamı gətirib? Düz yola. Özündə götür, neçə adamı düz yola gətirə bilmirsən, neçə adamı xilas eləyə bilmirsən, əslində mənası budur, xilas edə bilmirsən sən onu. Neçə nəfəri xilas edə bilmirsən. Şərtdir də bula. Biz kiçik yaşlarında olanda yadıma gəlir, deyirlər ki, bir nəfər azından 7 nəfəri neynəməlidir? Əmiri bir məruf eləyib düz yola gətirməlidir, namazı gətirməlidir. 7 yox, biz elə birini gətirə bilməmişik. On ildir bu məsciddə cümənin sayı elə bu qədərdir. Və deyirlər, namaz qılanlar artırlar. Haradadırlar bunlar? Elə deyir hacı. 10 ildə elə bu qədərdir də. 15 ildə bundan qabağı bu özünə idi. Bunu bir görə bilməmişsiniz. Yerimizdə sahirsiniz. Yerimizdə sahirsiniz. Amma o silahın sayı artır. Bir nəfər sima görür, necə ikincisi var, üçüncüsü var, dördüncüsü var. Qabaq Bakıda idi, indi rayonlarda da çıxır o simalar idi. Başa düşürsünüz, yoxsa yox. Bildin nə demək istəyirəm? Qabaq söyürdülər, indi like verirlər onlara. Məndən çox izləyicisi var. İndi burada nə qədər izləyici var orada? Girin onun bir dana şeyinə baxın. Neçə yüz nəfər adam var orada. Bəziləri neçə min adam var. Hə, necə olsun bəs? İndi bu davam eləsə, mənim oğlum, uşağım, sənin oğlun, uşağının taleyi necə olacaq? Heç düşünürsünüz? Ya qəbullanırsınız heç nə, qəbullandı, bağlayaq kitabı. Ya da bir iş görmək lazım, yaxşı mənada bir iş görmək lazımdır. 10 il, 15 il, 20 il, 30 il, 40 il, 50 il, 60 il, 70 il, 80 il, 90 il, 100 il, 200 il, 300 il, 400 il, 500 il, 600 il, 700 il, 800 il, 900 il, 1000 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 il
Bəlkə səfərbər olmaq lazımdır. Bir mənəvi səfərbərlik lazımdır. Danışıqlar, xahişlər, bir metodlarla bildinizcə bu balaları xilas eləmək lazımdır. Bəli. Allahın verə izzəti cəlalına bu Ramazan ayının bizi elə Ramazan ayı girib, Ramazan ayı çıxdı kimi eləməsin inşallah. Bu cürlə olmayaq ki, oturaq gözləyək ki, ay Allah, nə vaxt bitəcək Ramazan ayı? Bu cürlə adamlar da var. Bu cürlə adamlar da var ki, bitmədi. Allah bizi bu ayın feyzindən uzaq salmasın. Bu ayın fəzilətindən uzaq salmasın inşallah. Bir yerdə oxuyaq, nə məsləhətdir? Bismillahirrahmanirrahim. Allahümme c'al siyami fihi siyames saimin ve qiyami söndürdün ve qiyami fihi qiyamel qaimin ve nebbihni fihi an nevmetil gafilin ve habli cürmi fihi ya ilahel alemin va'fu anni afiyen anil mucrimin. İlahi bugün beni, ilahi bugün benim orucum oruç tutanların orucundan ve sənə ibadətimi sənə ibadət edənlərin ibadətindən qərar verginə. Məni qəflətdə yatanların yuxusundan oyat. Bugün də günahlarımı mənə bağışla. Ey aləmlərin Allahı, məni əfv et və günahkarları əfv və bütün günahkarları, büzürümləri əfv et. Aminə ya Rəbbəl aləmin. İnşallah bir 5 dəqiqə, 10 dəqiqədə sualınız varsa, sualları cavablandırarıq Allahın izni ilə. Ya, sual bu cür nədir? Məsələn, oruc tutmuşam və nə edirəm? Yorulmuşam, yatıram, dincələm. 1 saat, 2 saat. Problemi yoxdur. Yox da, yoxdur da, bunun bir günahı yoxdur. İndi əziyyət çəksə, dursa, işlə məşğul olsa və s. bunun savabı daha da çox olar, amma günahı yoxdur bunun. Yatmağı da belə ibadətdir. Yəni, yatmağı da ibadətdir. Hacı salam, oruç tutan insan uzaq məsafəyə yol gedə bilər. Uzaq məsafəyə əlbəttə ki, yol gedə bilər. Amma orucunu pozacaq. İstəsə ki, orucunu pozmadan o səfər eləsin, günorta azanından sonra yola çıxsın. Günorta azanından sonra yola çıxsın. Və yaxud da ki, sübhdən çıxa bilər, günorta azanına qədər gəlib, evinə, vətəninə yetişsin bu şərtdən. Yox, elə günortadan qabaq çıxacaq, bir də axşam gələcəksə, orucunu açmalıdır. Və sonra da bir gün qəzasını tutmalıdır. İndi sual verər ki, mən günah edirəm, yox etmirsən. Allah buna sənə icazə verir. Var sual yenə. Hacı salam, sabah qan verməyə gedəcəyəm, hökmü nədir? Problemi yoxdur. Əgər canva ziyanlığı olmayacaqsa, problemi yoxdur. Orucun orucdur. Amma qan verməklə, belə bir insan özünü tanıyır da, elə bir hala düşə bilər ki, nə olacaq orada? Məcbur su içməli olacaq, yemək yeməli olacaq, halı dəyişəcək, indi orqanizmini tanıyır. Bu məsləhət deyil ona. Yəni, oruclu ya orucsuz məsləhət deyil. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Oruclu halda diş çəkməyin hökmü nədir? Oruclu halda diş çəkməyin də heç bir problemi
yoxdur, orucu batil eləməz. Bu şərtlərlə ki, o ağza gələn qandır və yaxud da ki, onları boğaz yolundan aşağı keçməsin. Onu üzr istəyirəm ambuzdan, onu tüpürsün. Ta o qədər tüpürməlidir ki, oradan olmasın, qalmasın. Hətta ağzına da qan, məsələn, tamı qalsa ağızda, onu da yaxalayıb tüpürə bilər, su ilə yaxalayıb tüpürə bilər. Yəni, o nəcis ağızdan gedəndən sonra, qan ağızdan gedəndən sonra 3 dəfə də ağızdan tüpürsə, kifayət eləyər. İmsak vaxtı yatıb qalmışam, durmamışam. Orucum səhihdir. Bax, çox insanlar, yəni şəriətin hökmlərini bilmədən bu məsələdə çox xəta yaşayırlar, bilmirəm nədənsə. Məsələn, oruç tutmuşsan bu nə deyir? Yox, imsaka dura bilməmişdim. Düşünür ki, imsaka dura bilməsə artıq o oruc tuta bilməz. Xeyr. İmsaka durmamışdın, hətta sonradan imsakdan sonra da durursan, neçədə durursan, fərq yoxdur. Orucu tamamlamalısan. Biraz əziyyətli olacaq, indi olsun da. Olsun da. Yəni, imsaka durmamaq, oruç tutmağın qarşısını ala bilməz. Hacı, axşamınız xeyirli Hər olsun. vaxtınız xeyir. Oruclu ikən niyyət etmədən oruc tutsam, orucumun hökmü nədir? Yox, niyyət şərtdir. Niyyət şərtdir. Amma niyyət nədir? Onu bizim əziz yoldaşımız, müsəlman dostumuz bilirmi niyyət nədir? Bəzilər düşünürlər ki, niyyət budur. Hər hansı bir dilək. Yox, niyyət dilək deyil. Bəzi adamlar dilək kimi fikirləşir ki, mən heç bir niyyət eləmirəm, yəni heç bir dilək tutmuram. Yox, buradakı niyyət Allah üçün oruç tutmaq mənası gəlir. Yəni, mən orucu Allaha yaxınlaşmaq üçün, Allahın əmrini yerinə yetirmək üçün tuturam. Əgər Allah niyyəti yoxdursa, sən oruc işi görürsənsə, yəni şəriətin buyurduğu bu məsələlərdə imsak edirsənsə, sənin orucun oruc deyil. Niyə? Çünki Allah niyyəti yoxdur orada. Ona görə deyirlər, niyyət əsasdır. Yəni, Allah niyyəti ola. Allah niyyətindən başqa, Allaha yaxınlaşmaq niyyətindən başqa bir niyyət olmuyor. Hacı, salam aleykum. Aleykum. Oruclu ikən çinməyin hökmü nədir? Oruclu içsən çinməyin heç bir problemi yoxdur. Orucu batil eləməz. Bu şərtlə ki, su sənin boğazına getməsin. Bəzi müştəhidlərin fikri ilə hovuz kimi, dəniz kimi bir yerlərdə başı suya batırmaq şərti ilə çimə bilməzsən, amma buraya qədər, boğaza qədər girib çimə də bilərsən. Amma belə deyək də, buxarı çox olan bir yerdə, bir hamamda çimməyin problemi var. Buxarı çox olan bir hamamda, indi az buxar şərt olmaz, çox buxardan gedir söhbət. O buxarlı yerdə, məsələn, bildiyi hamama Axund dedi ki, çinməyin problemi yoxdur, o da getdi filan hamama. Girdi parnoya filana, yox, olmaz da. Par olmaz. Amma belə çinməyin sadə formada heç bir problemi yoxdur. Hacı, bir ay niyyətliyəm oruc tutmağa. Allah qəbul eləsin. Amma namazım yoxdur, qəbul olar. Qəbul eləyən Allahdır, biz kimi ki deyək. Sən sualı belə verəcəksən ki, mənim orucum düzdür, deyəcəm, düzdür orucum. İnşallah ki, elə burada olanların çoxu elə orucla başlayıblar deyinə. Oruç tutublar, sonra namaz qılıblar. Allah qəbul eləsin. Gələn nikah ayın axırına elə sən namaz qılarsan. Bu cür əgər nikah aramçılığın varsa, elə qılarsan. Elə bu indən bir niyyət elə. Namaz qılacağıma bir niyyət elə, bir belə gözəl niyyət elə, inşallah. Buyur. Hacı, Ramazan sözünün mənası nədir? Ramazan sözü od üçün mənasında gəlir, yəni yandırıcı bir od.
Niyə deyəsən Ramazan ayı yandırıcı od hara? Ramazan ayı günahları yandırdığına görə, günahları yandırıb aradan apardığına görə deyib, ona gedib Ramazan ayı yandırıcı bir oddur. Günahları yandırıb aparar, təmizləyər. Ramadan. Mömin bir qardaşımız var, çətinliyi var, dua istəyir hamımızdan. Allahlığın hörmətinə, İlah və Rəbbim. İlk öncə bütün mömin bacı qardaşlarımızın çətinliyini aradan aparcına. Həqiqətən sən buyurmuşsan İlahi, hər bir çətinlikdən sonra bir asanlıq var. Bu qardaşımıza da çətinliyi göstərmirsən, asanlığı da tezliklə göstərəcəksən inşallah. Bu ayın şəhidi Əmirəl-Mömin Əli ibn Əbi Talibin hörmətinə, bu ayda olan Qədir gecəsinin hörmətinə Allah, o indi qardaşdır, bacıdır bilmədim, qardaş idi. O qardaşın və burada olan qardaşlarının, dinləyən bacı qardaşlarımızın hamısının çətinliyinə həll qərarı versin inşallah. Amin ya Rəbbəl Aləmin.